الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد تملي قرداش دار كتن دفع نأي قتردوك كفسر سورة دوزدوك كفسر سورة دا هنسي مقام لرات وخندوك كفسر نأي نادده كفسر جنة نخان كفسر Ayəs, bir dənə var, hovuz var. Hovuz. Biri hardadır, biri hardadır? Şay cənnətdə, hovuzda şey. Ayəs, amma su, ikisinin suyu nədir? Eyni, eynidir. Yəni həmin o məhşər yerində olacaq o göl, hansı ki, eni, uzunluğu nə qədər idi? Bir ay eynidir, bir ay. Ayəs, bir ay eni, bir ay, ay uzunluğu və bir onun sütlük. suyu süddən ağ, baldan şirin. Əynidir. Baldan şirin. Kim ondan bir dəfə içsə, heç vaxt susmaz. Sonra onun yanında deyir, nələr var? qədəhlər. Qədəhlər var bizim bu zaman. Ayisa, necədir? Səmada e, ulduzlar sakit. Ulduza qədər parlaq. Ayisa, vallahi sayılır. Ayisa, ulduza qədər çox. Səmada ulduza qədər çox və həmçinin parlaqdır. Elhamdülillah. Allah bizləri də o sudan içməyə müvəffəq eləsin. Bir dəfə içən nə olur? Heç yoxdur. Bir Qadəs. daha susamır. Sonra bir də Kafirun surəsini götürmüşdük, eləmi? Bəli. Kafirun surəsində də əsas söhbət nədən gedirdi? deyək deyək kafələp biz sizin, sizin e, ibadət etdikləriniz ibadət deyil. Biz də de bizim ibadətimiz ibadət edən deyiləm. Orda 2 dəfə təkrarlandı. Düzdür? 1-ci təkrar nə idi? 2-ci təkrar nə idi? 1-ci də müraciət idi. 2-ci də yox, belə deyək ki, əsasını qoydu. Yəni o heç vaq olan deyil. Heç vaq istədiyinizdə din Yəni deyil. artıq 1-ci xəbər idi. Yəni ki, bu, bu feilin baş verməyəcəyinə dair xəbər idi. Yəni ki, mən nəsin ibadət edirəm? İbadətən deyiləm. Siz də mənə ibadət etməyə ibadət edən deyilsiniz okay. və ikinci dəfə təkrarlanmasında da şeyx dedi ki, bu artıq onların dəyişməz vəsfinə çevrildi ona görə. Yəni ki, heç vaxt bu baş verməyəcək. Siz heç vaxt mənə ibadət etməyə ibadət edən deyilsiniz. Mən də heç vaxt sizin ibadət etdiklərinizə ibadət edən deyiləm. Yəni ki, artıq bu dəyişməz bir vəsif halına e, keçdi. Sonra da deyir ki, sizin dininiz sizə, mənim dinim mən də mənə bunay ifadə edirdi. Ayət oxuduğu. E. O oh. Yəni iki dəstənin artıq tamamilə ayrılmasına, hərəsinin öz yolunu tutub getməsinə, yəni bu dəstələr nədir? İkisi də bir-birindən tamamilə ayrıdır. Bəli. Bu gün də inşallah Maun surəsinin təfsirini oxuyacağıq. Uca Allah Maun surəsində buyurur ki: "Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Əra'eyyəlləzi yukezzibu bid-din?" Dini yalan sayan. O kimsəni gördünmü? Dini yalan sayan, o kimsəni gördünmü? Fədalikəlləzî yədu'ul-yetîm. O elə adamdır ki, yetimə qovar. Və la yuhuddu 'alə it'amil-miskin. Və heç kəs ikasıbə əl tutmağa sövq etməz. Fəvailul lil-musallîn. Vayhalunə namaz qılanların əllədînəhum 'an salatihim sāhûn. O kəslərin ki, onlar namazlarında səhlənkardırlar. Əllədînəhum yurâ'ûn. Onlar yakardırlar və yimnəun elmaun və az bir şey verməkdən belə imtina edirlər. Deyək ki, surələr nədir? Bir Məddənədən nazil olan surələr var, bir də Məkkədən nazil olan surələr var. Bu surə də Məkkədən nazil olan surələrdəndir. Uca Allah deyir: "Burda öz haqqını və həmçinin qulların haqqını zayi edənləri, tərk edənləri qınayır." Onları qınayır, deyir ki, "Əra'aytellezi yukezzibu bid-din." Sən dini yalanlayanı gördünmü? Yəni yenidən dirilişi, yenidən dirilişi və mükafatlandırmanı. Yəni biz etiqad edirik ki, axirət günü var, qiyamət günü var və Allah azza vəcə ilə insanları yenidən dirildəcək və onları etdikləri əməllərə görə ya cəzalarını verəcək, ya da mükafatlarını. Onlar buna deyir iman etmənlər. Bunu yalanlayırlar və eyni zamanda peyğəmbərlərin elçilərin gətirdiklərinə də iman etmirlər. Bax budur bunların e, yəni dini yalanlaması məsələsi. Və o həmçinin deyir fədəlikə deyyədül yətim. O deyir yetimi yetimi dəf edir, yetimi uzaqlaşdırır. Yəni şiddətli bir şəkildə, yəni sərt bir şəkildə, qəlbi sərt bir şəkildə yetimi uzaqlaşdırır. O qəder gəlbi sərtdir ki, o yetimə belə rəhəm göstərmir. Ona rəhmet etmir. Niyə görə rəhəm göstərmir? Çünki o əslən axirətə və o mükafatə və cəzaya iman etmədiyi üçün heç bir savab da ummur. Yetimə yaxşılıq eləyən onun başına sığalçıya nə üçün eləyir? Allahdan əcr umduğuna görə, düzdür? Bu o əcrin olacağını iman etmir. Və həmçinin Allahın onu cəzalandıracağından da qorxmur. Belə bir cəzanın olacağına ümumən heç inanmır. Onun belə bir imanı yoxdur. Ona görə də yetimlərə qarşı nədir? Sərt qəlblidir. Və sonra deyir ki: "Və la yuhddu ala ta'amil miskin", o, faqırlara, kasıblara yemək verməyə belə həvəsən. Nədir? Özü etmir bunu. Nə də başqasını təşviq etmir başkasını təşviq etməməyi deyir. Ona da lazımdır ki özü heç etmir. Yəni bir var ki, insan başqalarına deyəsiniz eləyin, özü eləməz. Bu heç başqalarını da təşviq etmir. Bu o deməkdir ki, özü heç etmir. Sonra gəlir deyək, "Səvailul lil musallin". Vay olsun onamaz qılanların halına. Hansılar ki eşək buruq. Yəni onlar namazı qılırlar. Əslində namazı qılırlar. Lakin an salatihim sahun. Lakin onlar namazdan səhlənkardılar. Yəni namaza səhlənkar yanaşırlar. Zayi edirlər vaxtlarını, çıxardılar. Vaxtının çıxa vaxtı çıxana qədər onu qılmır, tərk edir. Rükünlərini, ərkanlarını yerinə yetirmir. Elə necə gəldi, yəni səhlənkar yanaşır. Bu da deyil, ona görə də ki, onlar Allahın əmrinə ehtimam göstərmirlər, hörmət göstərmirlər, dəyər vermirlər və ona görə də namazı Allahın əmr etdiyi namazı zayi edirlər. Hansı ki, deyir bu ən mühüm vacibatlardan, itaətlərdən və Allah'a yaxınlaşdıran əməllərdəndir. Və onlar deyir namazlarında namaza səhlənkar yanaşırlar. Ona görə də bu qınağı haqq edirlər. Bu qınağı, bu azarlamanı onlar haqq edirlər. Burada bir dənə məsələ var qardaşlar. Bax, burada keçir ki, əs-səhvu an-salah. Bir də var ki, əs-səhvu fi's-salah. Bir var namaza səhlənkər yanaşır, bir də var namazın içərisində xəta etmək. Bunlar ikisi nədir? Fərqlidir. Namaza səhlənkər yanaşanlar cəzanı haqq edirlər, qınağı haqq. Edirlər. Amma namazın içində xətaya gəldikdə, yəni səhvə gəldikdə isə bu hamının başına gələ bilər. Hətta Peyğəmbər sallallahu alayhi və sallam belə namazın içərisində, yəni xəta etdiyi olmuşdur. Ona görə də bax burada eyni kəlmədir əssəhu. Yəni xəta, səhlənkarlıq, bu geniş mənalı bir sözdür. Yəni namaza bucür ümumən namazdan kənardan, namaza bucür yanaşmaq vaxtınıza eləyir. Biganə yanaşır, vaxtı çıxır, namazını qılmır və s. Biz də var ki, bu şeylərin hamısına riayət elir amma namazın içərisində hər hansı bir xəta eləyir. O, yəni nədir? Əgər insan onu belə də səhlənkarlıqdan, biganə yanaşdığından dolayı etmirsə, hmm. həqiqətən xəta ilə edirsə, burada nədir? Bu Allah tərəfindən ə, üzürlü qəbul edilir və bağışlanır. Ona görə də səhv səcdəsi edirik biz. Düzdür? Namazda səhv səcdəsi eləyirsən, onu aradan qaldırır. Və ona görə də deyir, onlar Yəni namaza səhlənkər yanaşdıqları üçün əvvəldən Allah عزوجällä onları riya ilə həmçinin sərt qəlpliliklə vəsf eləyir. Həm riya, həm də sərt qəlblilik və rəhmətin olmaması. Fikir, onlarda deyir, həm riya var, çünki onlar etdikləri əməl qarşılığında Allahdan əcr almırlar. Riyakar niyə niyədir? Çünki o qarşılıq əməlin qarşısında Allahdan səbəb ummur. Sadəcə insanlara özünü gözəl göstərmək istəyir. Yəni əجر ummur, amma ə, qəlbi sərtdir. İnsanlara göstərir riya ilə, qəlbi sərtdir. Rəhəm yoxdur. Hətta yetmi belə dəf eləyir, uzaqlaşdırır. İnsanlara kasıplara əl tutmağa, onlara yemək dəzdirməyə təşviq eləmir, nə də özü də etmir. Çünki bunun səbəbinə inanmır. Amma Allahdan əcr ümən olanlar, Allahdan səwab ümən olanlar qəlbləri yumşaq olur. Qəlbləri yumşaq olur. Çünki onların əcr umduğu bir yerləri var. Bilirlər ki, qiyamət günü var və öldüklükdən sonra dirilmə var, haqq-hesab var və ona görə də əcr ümüllər Allahdan və qəlbləri yumşaqdır. Rəhmlər həmçinin də nəyinlər Allahın əzabından qorxurlar. Bunlar tam bir-birinin ziddiyyətidir. Ona görə bax burada sual yaranı bilər də. Bu riyakarlıqla sərt qəlbliliyin yetimi uzaqlaşdırmayına və nə, nə əlaqəsi var? Bax, bucür əlaqəsi var. O riyakardır və etdiyi əməldən Allahdan əjr ummur. Yalandan insanlara özünü göstərir. Ona görə də onun üçün ə, yetim, yoxsuq, kasıb və yaxdakı qəlbinin yumşaqlığı deyə bir şey yoxdur. Yetimə yaxşılıq eləmək yoxdur, başınız başına, başına səhal çəkmək yoxdur və ya, məsəl üçün kasıbı yedzdirmək deyə bir şey yoxdur. Çünki ummur. Ondan nə fayda var ki, kasıbdan ona nə? O anca getsin ya zənginlərin yanında özünü göstərirsin, yəni belə deyək. Və ona görə deyir ki, Allah həzrəci All əllədinə hum yuraun. Yəni onlar riya edirlər, insanlara özlərini göstərməkdən ötürü əməl edirlər və yemnaunəl maun. Yəni insanları az bir şey olsa belə kiməsə yaxşılıq etməkdən əngəl olurlar, mane olurlar. Eh, nə ilə lazım, nə deyir o kimsə məsəl üçün nə sələmə. Hətta deyir, elə bir səviyyədə olur ki, bunlar özünə zərəri olmayan bir şeyi belə kimsə verməkdən, yəni pağıllıq eləyirlər. Bax, hətta deyir, məsəl üçün kimsə tutaq ki, ondan borc bir qab istəyir. Borc bir qab, məsəl üçün su daşımağa bir dolça və ya hər hansı bir bir istifadə olunacaq bir qab və ya bir balta və ya bir alət. Hansı bir şəkildə? Şey sadəcə bir müddət istifadə edib qaytaracaq borc üçün istəyir. Bunun nə edir? Nə özü vermir və insanlara da bunu etməyə nəyin eləmir? Təşviq etmir, əksinə mane olur. Halbuki deyir, adətən insanların Hı. adətindəndir ki, belə bir məsələlərdə onlar yardımlaşırlar. Məsələn, üçün birinin baltası yoxdur deyir mənim, baltanı verə bilərsənmi falan işimi görəcəm, kəsəcəm. Və ya qabını verə bilərsənmi, məsəl üçün içinə su dolduracağam və s. də, yəni gündəlik insanın tələbat ehtiyacı olan işlərdən. Bunlar yəni adətən bütün xalqlarda bu şey var, yəni, yəni bucür yaxın qonşuların bir-birinə bucür yardımlaşmaqları var. Məsələn, birində bir şey var, bir şey yoxdur. Bu ona e, ver lazım olanda o da buna, yəni bir-birinə yardım. Bu isə bucür basit bir şeylərdə belə nə deyir? Bu işə əngəl olur icazə vermir. Yəni özü vermir, nə də başqasına da bunu təşviq etmir. Əksinə məhənə olur. Bax bu balaca məsələ deyil. Allah Subhanahu taala bunu Qurani-Kərimdə bax bucur qeyd eləyir. Yəni bu əslində nədir? Mühim bir məsələlərdəndir. Yəni yardımlaşmaq məsələlərindəndir. Amma bu qəlbi sərt insanlar bu şeylərə bax fikir vermisinizsə məsələn elə insanlar həqiqətən olur ki, onun qapısında heç kim heç nəyə getmir. Bir onsuz da verən deyil. Bunun da səbəbi odur ki, deyir onlar dünya malına çox həristlər. Ona görə də kiməsə bu cür şeyləri hətta borca belə verməyə ürəkləri gəlmir. Və bu surədə deyir Allah Azzavəcəllə bizləri yetimlərə ikram etməyə, yoxsullara ikram etməyə, onlara yaxşılıq eləməyə təşviq eləyir. Zərbu əməllərə təşviq eləyir. Və həmçinin namazı qorumaq, vaxtı vaxtında qılmaq ərkanları, vəcibətləri gözəl bir şəkildə yerində və həmçinin bunların da hamısının başında, bütün əməllərdə əsas olduğu kimi, bu əməllərin hamısında da ixlaslı olmaqı. İxlaslı olmağı bizə təşviq edir. Çünki baxır riyakalları qınadı. Riyakalları qınadı, bu da deməkdir ki, yəni e, ixlasa burada təşviq var. Yəni ixlaslı olmalıdır, xatırladır Allah Hazza vəcəllə. Hətta sənə kiçik görünsə belə, adi bir iş olsa belə yüngül, məsəl üçün bax qabı kiməsə istifadəsi üçün vermək, e, su qab və kitab vermək kiməsə oxuması üçün, sənə qaytaracaq da sonra oxuyanda məsəl üçün. Və bunları belə nə deyir? Təşviq eləyir. E, çünki dir Allah həzərca burada bu işləri etməyəni nə edir? Qınayır. Subhanahu ve taala. Allah deyir, daha doğrusunu bilir. Aləmlərin Rəbbı olan Allah-a həmd olsun. Allah u Allahdan dərəmizə işti faydalanmadan etsin. Allah Subhanahu taala bizi dinimizi gözəl bir şəkildə öyrənib, onu əməl etməyə bizləri müvəffəq etsin. Allahum amin. Allah Subhanahu taala bizlərin qəlbini sərtlikdən uzaqlaşdırsın, qəlblərimizi yumşaltsın, birimizə qarşı rəhimli, birimizə qarşı mehriban etsin. Həm. Həmçinin digər insanlara, müsəlmanlara, insanlara rəhmlə yanaşmağı bizlərə müvəffəq etsin. Ki, hətta onların dəvət, onları dəvət eləməyə həvəsimiz olsun. Sən rəhmi olmayanda dəvətə də həvəsi olmur. Amma rəhm eləyəndə kiməsə onu dəvət eləmək istəyir. Qoy o da hidayət olsun, qoy o da ə, xeyir işlərə müvəffəq olsun və s. Və bunlar çox mühümdür. Və həmişə bir-birimizi yaxşı işlərə təşviq etməliyik. Də, yaxşı işlər necə ki, yəni pis işlərə təşviq etmək qınanılır, ə, eləcə də ə, yaxşı işlərə də təşviq etmək nədir? Təhriflənən bir haldır. Və subhanakəllahumma hamdək əşhadu an la ilaha illa ent, əstəğfirukə və ətubə iləyk.